Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Əhməd Əhmədzadə Tovuz şəhərində Tovuz və Şəmkir rayonlarının sakinlərini qəbul edib. Qəbulda vətəndaşların müraciətləri dinlənilib, şikayətlərini qısa müddətdə araşdırılaraq zəruri tədbirlərin görülməsi barədə məsul işçilərə müvafiq tapşırıqlar verilib. Müraciətlər əsasən suvarma suyunun tələbatının ödənilməsi, növ kanallarının qurulması, nasos stansiyalarının tikintisi, yeni subartezian quyularının qazılması, suvarma kanallarının beton üzlüyə alınması kimi məsələlərə əhatə edir. Qeyd edək ki, eyni gündə Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədr müavinləri Rafiq Aslanov Ağstafa rayonunda, Zakir Quliyev isə Qazax rayonunda vətəndaşları fərdi qaydada qəbul edib, onların müraciət və şikayətlərinə baxıb.